Sizinlə Qafqazda sülh layihəsidir və mən Tural Ağalı. Bugün biz Qusar rayonunun Hilova kəndindəyik. Burada yaşayan vətən müharibəsinin iştirakçıları, veteranları və bir şəhid ailəsinin üzvləri ilə görüşəcəyik. Qusarın Hilova kəndinin şəhidi Həmzəyev Turacın otağındayıq. Turac qardaşımız bu evdə doğulub, boyatıb, müharibəyə bu evdən yollanıbdır. İndi bu otaqda onun qardaşı, qardaşın ailəsi yaşayır. Allah qardaşımıza rəhmət eləsin. Turac hamımızın qardaşıdır, yalnız sizin qardaşınız deyil. Bütün Azərbaycan fəxr edir Turacla və onun kimi igidlərimizlə. Hamısının şəhidlərinə Allah rəhmət eləsin, qazilərimizə Allah kömək olsun, bütün müharibədə iştirak edən əskərlərə can sağlığı, onlar da sağ salamat gəldilər. Vətən uğrunda şəhid oldu, sağ olsun bizim prezidentimiz. Dinləyənik valla. Çox sağ olun, yenə də təşəkkür edirik. Turac ayın 21-i 27-si buradan çıxdı, əskərliyə getdi, müharibəyə, Füzuli döyüşlərində qəhrəmancasına şəhid oldu. Qalan əskərlimiz də orada canla başla vətən uğrunda. Düşmənə zərbə endirdi. Zərbə endirdi. Allah nə deyim indi? Şəhidlik xəbəri nə vaxt gəldi? Şəhidlik xəbəri ayın 13-ü valla danışırdı, mənlə tez-tez danışırdı. Ayın 13-ü iki dəfə mənlə danışdı. Oktyabr 13-ü. İki dəfə mənlə danışdı. Biri səhər, biri gün orta vaxtı. Sonra mənlə danışandan sonra ayın o günü 4-ü öcü şəhid olub. Allah rəhmət eləsin. Allah razı olsun. Şəhidlik zirvəsinə ayın 4-ü öcü aldı. Şəhidlik zirvəsi o gün saat 4-də şəhid oldu. Hansı istiqamətdə şəhidlik zirvəsinə öcü aldı? Füzuli döyüşlərində şəhid oldu. Ancaq valla bunu dəqiq bilmirəm. Ondan qabaq hansı şeydə olubsa. Murovdur. Ya tərtər idi, orada olmuşdu. Şəhidlərin yeri cənnətdir. Qalanlarımız hamısı Allah kömək olsun. Vətən uğrunda, torpaq uğrunda şəhid ol. Tural da Turacın qardaşı deyincə gəldi. Mahir bəyək başsağlığınızı bildirdik. Çox sağ olun. Allah rəhmət eləsin sizin qardaşınızı. Sizin qardaşınız bizim qardaşımızdır. Onun qanı yerdə qalmadı. Qisası layiqincə alındı. Və Turacın və onun kimi minlərlə şəhidimizin hesabına, qan bahasına torpaqlarımızı işğaldan azad etdi. Turacla hamımız fəxr edirik. Allah ona rəhmət eləsin, məkanı cənnət olsun. Yəni siz bilərsiniz ki, bir qardaş etdirdiniz, amma milyonlarla qardaş əldə etdiniz Azərbaycan simasında. Siz də xoş gəlmişsiniz. Təşəkkür edirəm ki, bizi çəkdiniz. Bütün dünyaya tanıttınız. Turacın qanını yerdə qoymadılar. Çox sağ olun. Zabitlər, əskərlər, hamı. Burada təşəkkür ediləcək şəxs varsa, ancaq sizin şəhid olmuş qardaşınızdır. Onların qan bağısına hər şey yerini torpaqlar zadı olundu. Bizim rolumuz minimal olubdu bu döyüşdə, bu müharibədə. Və Mahirə dedim, siz bir qardaş etdiniz, amma Azərbaycan xalqının simasında milyonlarla qardaş əldə etdiniz. Tək deyilsiniz, bütün Azərbaycan xalqı sizinlədir. Hamı sizinlə fəxr edir. Bunda əmin ola bilərsiniz. Turac mənim sinif yoldaşımdır, uşaqlığım, yəni bir keçib. Mənim dostum, yəni sinif yoldaşım idi. Uşaqlıqdan bir yerdə olmuşuq biz. Döyüşə gedəndə ilk günlərdən də bir yerdə olduq. Turac yəni iqid oğlan idi. Yəni yaxşı döyüşürdü Turacla.
Yani Allah elə gətirdi ki, indi şəhid oldu. Allah rəhmət eləsin Turaca. Qardaşıma rəhmət eləsin. Qalan şəhidlərə də Allah rəhmət eləsin. Qazilərə də can sağlığı versin. Can sağ olsun. Gəlin xəbər tutunuz. Şəhidlərimizə Allah rəhmət. Yeri cənnət olsun. Qalanlara da Allah fikrinə olsun, can sağlığı. Sağ olsun prezidentimiz. Yəni bu 44 gün ərzində bu torpaqları ermənilərin əlindən aldılar. Çox olsun. Sağ olsun. بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين آمين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد الله رحمة الله